Azərbaycanda Sumqayıtda maskaların istihsalına başlanılıb. Bu proses bu gün, yəni ki, İqtisadiyyat Naziri də elan etdi ki, aprelin birinci həftəsində yəqin ki, gözlənilir ki, bu proses başa çatacaq. Avadanlıqların böyük hissəsi quraşdırılıb. Avadanlıqların quraşdırılması prosesi davam edir. Dünən gecə Azərbaycana bu maskaların istihsalı üçün zəruri olan xam mal gətirilib, təyyarə ilə gətirilib. Bütün bunlar haqqında əlavə məlumatlar veriləcək və tezliklə, tez bir müddətdə mən gününü və saatını deyə bilmərəm. Amma iki qatlı, üç qatlı mənə deyilənə görə indi mütəxəssislər düzəldərlər. Bakterioloji, nano və cərrahiyyə maskalarının istihsalına başlanacaq və bu, bugün olan təhlükədən insanları qoruya biləcək.